Ermənistanın Azərbaycanın mülki vətəndaşlarına qarşı müharibə cinayətləri davam edir. Prezidentin köməkçisi Hikmət Acıyev Twitter hesabında bu barədə yazıb. O qeyd edib ki, oktyabrın 20-sində 6 şəhərə 498 mərmi, 4 raket və 3 dron hücumu olub. Tərtərdə 2 mülki şəxs həlak olub, biri yaralanıb. Hikmət Acıyev Ermənistanın sabiq prezidenti Serj Sarkisyanın Böyük Britaniyanın Independent nəşrində yayımlanan müsahibəsindəki fikirlərə də cavab verib. Bildirib ki, Sarkisyan Azərbaycan üçün hərbi cinayətkar və uşaq qatilidir. O, Azərbaycanın mülki şəxslərinin öldürülməsində birbaşa iştirak edib. İndi özünü mələk və sülhsevər kimi təqdim etməyə çalışır. Statın sonu.